Real intervyudasız. AFFA'nın icraiyyə komitəsinin növbəti iclası keçirilib. İclasda bir sıra məsələlər müzakirə olunub və qərarlar qəbul edilib. Əsas müzakirə məsələsi isə Azərbaycan Milli Komandasının baş məşqçi postuna təyinatla bağlı idi. Belə ki, sentyabrın sonunda müqabiləsi başa çatan İtalyalı mütəxəssis Gianni Di Biasi'nin vəzifəsində qalıb-qalmayacağı müzakirə olunmalı idi və qərar qəbul olunmalı idi. Nəticədə İtalyalı baş məşqçi ilə müqavilənin müddəti daha bir seçmə mərhələ müddətində uzadılıb. Bundan başqa digər aşağı yaş qrupları üzrə milli komandalarımızın baş məşqçilərinin də adları müəyyənləşib. Bütün bunlar barədə AFFA'nın mətbuat katibi Firuz Abdulla ilə müzakirə aparacaq. Firuz, hoş gəlmişsən. Hoş gördük. Ümumilikdə əvvəlcə İcra Komitəsində aparılan müzakirələr və verilən qərarlar barədə istərdik ki, məlumat verəsiniz. Təbiəsində bu İcra Komitəsi il ərzində keçirilən digər iclaslarla müqayisədə sanki daha çox gözlənilirdi və ətrafında söz-söhbətlər də daha çox yayılmışdı, müzakirələr var idi. Çünki ictimaiyyətin daha əvvəldən məlumatı var idi ki, sentyabrın 30-da Milli Komandanın baş məşqçisi Gianni Di Biasi'nin müqavilə müddəti başa çatır və ən əsas suallardan biri növbəti seçmə mərhələdə, növbəti müddətdə Milli Komandaya kimin rəhbərlik edəcəyi sualı idi. Bununla əlaqədar artıq iclasdan təxminən 2 həftə əvvəl AFFA-ya suallar daxil olmağa başlamışdı ki, növbəti toplantına vaxt olacaq və Milli Komandanın baş məşqçi vəzifəsi namizədlərlə bağlı fikir mübadiləsi aparılır, aparılmır. Nəhayət dünən iclas baş tutdu və qeyd elədiyin kimi birinci məsələ Milli Komandanın baş məşqçi vəzifəsinə namizəd və ya namizədlərin müzakirəsi məsələsidir. Məlumat verildiyi kimi İcraiyyə Komitəsi üzvlərinin yekdil səsi ilə Gianni Di Biasi'nin müqaviləsinin növbəti seçmə mərhələnin sonuna qədər uzadılması barədə qərar qəbul olundu. İclasda ilkin mərhələdəcə Gianni Di Biasi geridə qalan 10 aylıq fəaliyyət müddəti ilə bağlı hesabat təqdim elədi. İcra Komitəsinin üzvləri hesabatla tanış oldular və demək olar ki, əslində demək olar ki, yox, konkret belə oldu. Heç kim bu namizədlə müqavilə müddətinin uzadılmasının əleyhində çıxmadı. Yekdilliklə qərar qəbul olundu ki, Di Biasi Avro 2024-ün seçmə mərhələsində Azərbaycan Milli Komandasına rəhbərlik eləsin. Təbii ki, bunda Milli Komandanın UEFA Millətlər Liqasının son 3 oyununda göstərdiyi nəticələrdə rol oynadı. Əlbəttə, azarkeşlər də, federasiyada, Milli Komandanın üzvləri də, məşqçi heyəti də hamı istəyərdi ki, biz Millətlər Liqasını birinci pillədə başa vuraq, amma bu futboldu, bəzən belə də olur. Baş məşqçinin hesabatında da qeyd olunduğu kimi elə Millətlər Liqasının birinci qarşılaşmasında Qazaxıstanda keçirilən oyunda rəqib üzərində demək olar ki, bütün parametrlərdə üstün olmağımıza baxmayaraq qapımıza indirilən 2 zərbənin ikisi də qolla nəticələndi və 15 zərbənin müqabilində 2 dəqiq zərbə ilə Qazaxıstan millisi oyunu qələbə ilə başa vurdu. Nəinki azarkeşlər, mətbuat, mütəxəssislər, yəqin ki, futbolla yaxından, uzaqdan müəyyən mənada maraqlanan istənilən şəxs bizim qrupun komandalarına hələ turnirdən əvvəl nəzər salsa hesab eləyərdi ki, birinci yeri böyük ehtimalla Slovakiya komandası tutacaq, amma futbolda gözlənilməz nəticələr həmişə mümkündür. Tez-tez belə gözlənilməzliklərlə bizi təəccübləndirir futbol və iş elə gətirdi ki, Slovakiya millisi nəinki birinci yeri, üçüncü pillədə tamamladı qrup mərhələsini. Bu baxımdan Millətlər Liqasında millimizin yer aldığı qrup kifayət qədər maraqlı idi deyə bilərik və bu qrupda qeydə alınan son nəticələr də Milli Komandanın baş məşqçi vəzifəsində Gianni Di Biasi'nin müqəddəratını müsbət mənada müəyyənləşdirdi deyə bilərik. Milli Komandamızın çıxışları barədə də danışacaq. Digər məsələ 19 Milli Komandasının baş məşqçinin taliyi idi. Miloš Velebit 2019-cu ildən Azərbaycanda fəaliyyət göstərirdi. İlk dövrdə onun namizədliyi irəli sürüləndə
15 və 16 yaşadakı futbolçular da bayat Azərbaycan Milli Komandasının baş məşqçisi kimi təsdiqlənmişdi və aşağı yaş qruplarından ibarət digər milli komandalarının koordinatorudur kimi də fəaliyyət göstərirdi. Azərbaycanda olduğu ilk aylarda AFFA'nın daha öncə tətbiq etdiyi elit məşq layihəsinin yenidən bərpasına qərar verildi və Miloš Filipović həmin layihənin də koordinasiyası ilə məşğul idi və bununla bağlı xatirimdədir ki, elə həmin dövrdə bir təqdimat da keçirilmişdi. Media nümayəndələri iştirak eləmişdi həmin təqdimatda və bu elit məşq layihəsi də özündə ölkəmizin müxtəlif regionlarında gənc futbolçuların perspektivli gənc futbolçuların daha çox diqqət mərkəzində saxlanmasına ehtiva edirdi. İllər keçdi və 15-16 yığmasının baş məşqçisi kimi vəzifəsində başlayan Miloš Filipović elə öz rəhbərliyi altında hazırlaşdığı futbolçular artıq 19 yaş qrupuna qədəm qoydular. Əslində Filipović'in rəhbərliyi ilə komanda daha öncə də rəsmi oyunlar keçirməkdir, amma COVID-19 pandemiyası ilə əlaqədar bilirsən ki, UEFA bir mövsüm turniri ləğv elədi və həmin dövrdə məhz Filipović'in rəhbəri elədiyi dövrə düşdü deyə ilk rəsmi sınağı bu oldu. Təəssüf ki, 19 yaşlılarımız Balqaristanda keçirilən Avropa Çempionatının seçmə mərhələsində uğursuzluğa düşar oldular, 3 qarşılaşmanın 3-ündə də məğlub oldular. Əlbəttə, bir sıra səbəblər var burada. Komandanın bir neçə əsas üzvü yollana bilməmişdi Avropa Çempionatına. Çünki bu yaş, elə yaş qrupudur ki, hər bir mükəlləfiyyət dövrünə düşür və baş məşqçinin sərəncamında görmək istədiyi 5 futbolçu həmin dövrdə hərbi xidmətdə olduğu üçün milli komanda ilə birlikdə səfərə yollana bilmədi. Düzdür, indi burada istənilən halda alternativ də fikir ola bilər ki, heç kim zəmanət vermir ki, həmin 5 futbolçu olsaydı, daha yaxşı çıxış eləyəcəkdi milli komanda, amma istənilən halda 5 futbolçu da bir komandanın demək olar ki, 50% deməkdir. Əgər meydandakı futbolçuların sayını götürsək, qapçının çıxmaq şərti idi. Və heyətin komplektləşdirilməsi baxımından biraz çətinliklər var idi. İstənilən halda 3 oyundakı məğlubiyyət Filipović'in də müqaviləsinin xitam verilməsi qərarının qəbul olunması ilə nəticələndi. Bu vəzifəyə yeni baş məşqçinin təyinatı isə İcra Komitəsinin növbəti iclaslarının birində müzakirəyə çıxarılacaq. Çünki ilkin seçmə mərhələdə 19 komandası Avropa Çempionatında çıxışını dayandırdığı üçün arada böyük bir fasilə olacaq. Həmin fasilə dövründə də tələm-tələsik təyinat aparmağa hələ ki, lüzum yoxdur. İlkin olaraq, belə deyək də, yəni namizədlər var, varmı, yoxsa hələ ki, başlanılmıyor? Bu məsələ Məşqçilər Komitəsi və AFFA-nın Texniki Departamentinin birgə rəyi əsasında tənzimlənir. Yəni, AFFA-nın Məşqçilər Komitəsi, bilirsən, heyət sədri Vaqif Sadıqovdur, üzvlər Ağasəhəm Mircavadov, Şahin Diniyə, Vəskir Abdullayev və Şakir Qəribov. Azərbaycana kifayət qədər tanınmış futbol mütəxəssislərdirlər. Və AFFA-nın Texniki Departamenti birlikdə rəy hazırlayırlar yeni məşqçi namizədləri ilə bağlı, İcraiyyə Komitəsinə təqdim edirlər. Və bu rəy əsasında da namizədlər arasında seçim aparılacaq və 19 milli komandasına baş məşqçi təyin olunacaq. Böyük ehtimalla, çox böyük ehtimalla yerli mütəxəssisə həvalə olunacaq komanda. Növbəti verilən qərar və müzakirə olan məsələ qızlardan ibarət milli komandaların 3 yaş qrupu üzrə, belə deyək, milli komandaların baş məşqçilərinin bağlı. Orada da dəyişiklik zərurəti var idi, çünki daha öncə qızlardan ibarət 19 yaşlı Azərbaycan milli komandasının baş məşqçisi Vüqar Əsgərov klubda fəaliyyətə başlaması ilə əlaqədar vəzifəsini tərk eləmişdi və 17 yığmasına rəhbərliyə edən Zamir Həsənov onun səlahiyyətlərini icra edirdi və Zamir Həsənov təsdiqləndi 19 yığmasının baş məşqçisi kimi. Nərgiz Qurbanova Azərbaycan milli komandasında çıxış eləmiş vaxtilə futbolçulardan biridir və futbolçu kimi fəaliyyətə başlayıb Azərbaycan qadın futbolunda indi artıq məşqçi kimi fəaliyyətini davam etdirir. O da 17 yığmasına təyin olundu. Xanlar Əliyev isə uzun müddət müxtəlif klublarda AFFA-nın təşkil elədiyi qadınlar liqalarında fəaliyyət göstərib, müxtəlif komandalarda çalışıb. Hər birinin tərcüməyə halı iş praktikası ilə bağlı İcraiyyə Komitəsinin üzvlərinə əvvəlcədən məlumat verilmişdi. Məşqçi kateqoriyasından malikdir bütün mütəxəssislər və İcraiyyə Komitəsi həmin mütəxəssisləri müvafiq vəzifələrə təyin etdi. Bəs bu məşqçilərin, belə deyək, yəni bu komandaların qarşıda hansı yarışlarda
hansı qarşılarına hansı tapşırıq qoyulub? Qadın futbolunda təbii ki, kişi futbolu ilə müqayisədə daha gəncdir. Azərbaycan milli komandaları təkcə komandanın heyəti baxımından gəncdir. Ümumiyyətlə turnirlərdə iştirakı baxımından bunu qeyd edirəm. Əsas milli komandadan danışsaq, hələ digər yaş qruplarını kənara qoysaq, bu son seçmə mərhələ göstərdi ki, müəyyən qədər inkişaf var artıq. Və UEFA da yarışların keçirilməsi sistemində müəyyən dəyişikliklər eləyib, liqalara bölüblər seçmə mərhələdə komandaları. Çünki əvvəllər milli komandalar arasında səviyyə fərqi həddini artıq kəskin böyüyüdü. Demək olar ki, uçurum səviyyəsində idi. Çünki elə ölkələr var ki, həmin ölkələrin qadın milliləri 50 ildən, 60 ildən artıqdır fəaliyyət göstərir. Çox böyük təcrübəyə malikdirlər və oyunlarda futbol idman növünə o qədər də yaraşmayan, hətta deyərdim ki, uyğun olmayan hesablar qeydə alınırdı və UEFA-da dəfələrlə bu məsələ müzakirə olundu. Artıq aşağı yaş qrupları ilə bağlı bu kateqoriyalara bölünmə prosesi başlayıb, seçmə mərhələdə bu kateqoriyalara bölünüb komandalar. Təbii ki, əsas məqsəd daha yaxşı, daha mübariz kollektivin formalaşdırılmasıdır. Bilirik ki, qadın futbolunun özündə spesifik çətinlikləri var. Bu idman növündə kütləviliyə nail olmaq bir o qədər də asan deyil və kütləvilik də yoxdursa, bunların iştirakçıların arasından, futbolçuların arasından milli komanda səviyyəsində futbolçuların tapılıb üzə çıxarılmağı da bir o qədər asan deyil. Əvvəlcə kütləviliyə nail olmaq lazımdır ki, daha sonra daha yüksək peşəkarlığa malik olan futbolçular tapılıb üzə çıxarılsın. Ümid edirik ki, seçmə mərhələlərdə mümkün qədər yaxşı nəticə göstərə biləcəklər. Yer gəlmişkən hazırda elə 19 yaşa dək qızların Avropa çempionatında ilkin seçmə mərhələnin oyunları keçirilir. Azərbaycan yığması Xorvatiyada mübarizə aparır. Bu qrupun oyunları Xorvatiyada. Dünən Montenegro yığması ilə qarşılaşdılar. Oyunun gedişində hesabda irəli də çıxdıq, amma təəssüf ki, yekunda 2-1 hesabı ilə məğlub oldu komandamız. Növbəti oyunlarda uğurlar arzulayırıq. Verilişin əvvəlində düzdür, Cənnədi Biyazidən danışarkən milli komandamızın UEFA Millətlər Liqasındakı oyunlarına qısa olaraq toxunduq. Yekun istəyirəm, öz fikrini bildirəsən. Ümumilikdə ikinci pilləni tutduq, lider Qazaxıstandan cəmi 3 xal geridə qaldıq və bu da lider olmağımız üçün, liderliyi belə deyək də bizim əlimizdən aldı. Ümumilikdə bu çıxışları necə dəyərləndirirsiniz? Millətlər Liqasında milli komandanın çıxışını yəqin ki, iki mərhəliyə bölmək olar. İlk oyunlardakı uğursuzluq, Qazaxıstana məğlubiyyət, sonra Serbiyada, Novi Sad şəhərində Belarusun ev oyunu artıq orada keçirilirdi. Bilirsən ki, Belarusda oyunların keçirilməsi ilə bağlı UEFA-nın tətbiq elədiyi məhdudiyyətlər var. Ona görə Belarus millisi ev oyunu Serbiyada keçirdi. Həmin oyunda əslində millimizin oyunda böyük üstünlüyü var idi, amma sona qədər hesab açılmadı. Bir xal qazana bildik həmin səfər qarşılaşmasından. İlkin mərhələni müəyyən qədər uğursuzluq kimi dəyərləndirmək olar, amma əgər komanda son 3 qarşılaşmada qələbə qazanıbsa, bir o qədər də uğursuz kampaniya olmadığını da qeyd eləyə bilərik. Çox maraqlı bir məqam ondan ibarətdir ki, əslində, bunu statistikasına baxmamışam, amma yaddaşıma əsaslanıb bunu demək istəyirəm. Məncə, milli komandanın tarixində heç vaxt bir qrupda bütün rəqibləri udmaq kimi bir statistikamız yoxdur. Arzu 3 qələbə də olmuşdur. Arzu 3 qələbə məsələsi var. Üstəli, biz qrupda mübarizə apardığımız bütün komandalara qalib gəldi. Yəni, indiyə qədər mən bildiyim qədər belə nəticə olmamışdı. İstər Slovakiya, istər Qazaxıstan, istər də Belarus üzərində qələbə qazanmağa bacardı komanda. Əlbəttə, birinci pilləni tutmaq daha yaxşı nəticə olardı. Bir məsələ var ki, nəzəri baxımından millimizin hələ də play-offda oynamaq şansı var, düzdür. Bundan ötürü biz digər komandaların çıxışını da izləməliyik, özdə çox çətin bir sistemdir orada, özün yəqin ki, baxmışsan, digər komandalar əgər seçmə mərhələdən Avropa çempionatı Qazaxıstan ən azı seçmə mərhələdən qazanarsa, Avropa çempionatı bizim, yəni ən azından nəzəri şans qalır. Tam uğursuzluq kimi qələmə verilməsi ilə heç cür razılaşa bilmərəm. Milli komandanın çıxışını ən azından komanda son 3 qarşılaşmada xarakter göstərməyə bacardı və Slovakiya ilə oyunda daha çox mənim və yəqin ki, Azərbaycan futbolunu izləyən istər mütəxəssislərin, istər azarkeşlərin, istər həmkarlarımızın diqqətini cəlb edən bir məqam vardı ki,
Hakimin oyuna əlavə etdiyi dəqiqələrdə qol buraxıb, sonra yenidən irəli atılıb qol vurduq. Yəni bu da milli komandanın oyunlarında çox nadir hallarda rast gələ biləcək. Bəlkə də birinci dəfə rast gəldiyimiz bir haldır. Ümid edirik ki, seçmə mərhələdə nəticələri yaxşı olacaq və bundan ötürü də qrupumuzun hansı komandalardan ibarət olacağı da böyük əhəmiyyət kəsb edir. Yəqin xatirindədir, son Dünya və Avropa Çempionatının seçmə mərhələsində milli komandamız 5 komandalı qrupda yer aldı. Özdə biz hər iki püşkətmada sonuncu səbətdən qoşulurduq püşkətməyə və digər komandalar reyting baxımından bizdən həddindən artıq yuxarı olan komandalar idi. Hətta Avro 2020-nin seçmə mərhələsində bizim milli komandanın mübarizə apardığı 5 komandalı qrupda yalnız Azərbaycan millisi Avropa Çempionatına vəsiqə qazana bilmədi. Digər 4 komandanın 4-ü də final mərhələsinə yüksəldi. Bu da çox unikal faktdır. Yəni seçmə mərhələlərdə çox nadir hallarda belə hadisə baş verir. Oktyabrın 9-unda Almaniyanın Frankfurt şəhərində Avro 2024-ün püşkətmə mərasimi keçiriləcək. Ümid edirik ki, bu dəfə püş heç olmasa 4-5 illik fasilədən sonra da olsa bizim də üzümüzə gülsün. İnşallah biz ümid edirik ki, məhz oktyabrın 9-u Frankfurtda keçiriləcək püşkətmada ən azı münasib rəqiblər düşəcək və... Niyə gəlmişə 4-cü səbətdə olacaq Azərbaycan millisi bu dəfəki püşkətmada? Bu isə 5-ci və 6-cı səbətdən nisbətən zəif rəqiblərin az düşmə şansını bizə yaradır və yenə də münasib rəqiblərlə düşüb ən azı yuxarı, daha üst pillələrdə seçmə mərhələni, yəni bitirə bilmək şansı verəcək bizə. Virus, çox sağ ol dəvətimizi qəbul etdiyin üçün. Bir daha xatırladım ki, AFFA-nın İcrai Komitəsinin növbəti iclası keçirilib. İclasda bir sıra məsələlər müzakirə olunub. Əsas məsələ isə Azərbaycan millisinin baş məhkçisinin taliyyə ilə bağlı olub və İtaliyalı baş məhkçi Gianni Di Biase ilə daha bir seçmə mərhələlik müqavilə imzalanıb. Bu müqavilənin hansı nəticələrə gətirəcəyi isə 2024-cü il Avropa Çempionatının seçmə mərhələsinin əvvəlcə püşkündən və sonra isə oyunlarından asılı olacaq. Realda qalın.